Hər vaxtınız xeyir, Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün dünyaya baxışda izləyəcəksiniz. Şimali Koreyada həbs edilmiş tələbə azad edilib. IŞİD qədim Palmira şəhərində daha bir maddi mədəniyyət abidəsini dağıdıb. Amerikanın Cənubi Karolina ştatında daşqın. IŞİD yaraqlarının Suriyanın tarixi Palmira şəhərində daha bir qədim maddi mədəniyyət abidəsini dağıtdığı deyilir. Fəallar IŞİD-in şəhərin Zəfər Tağı kimi tanınan abidəsini göyə sovurduğunu bildirib. Suriya İnsan Haqları Müşahidə Qrupu bildirib ki, IŞİD yaraqları arkanın üzərindəki ornamentləri kafir rəmzləri hesab edir. Peyk vasitəsilə əldə edilən fotoşəkillər hadisənin baş verdiyini təsdiqləsə, bu, may ayından bəri IŞİD-in ələ keçirdiyi qədim Palmira şəhərində dağıldılmış üçüncü belə abidədir. Roma erasından qalmış iki məbəd artıq IŞİD tərəfindən məhv edilib. Ekstremistlər qədim tarixi abidələri və şəkilləri kafir əməli hesab edir. BMT və tarixçilər isə mədəniyyət abidələrinin dağıdılmasını müharibə cinayətləri kimi qiymətləndirir. Şimali Koreyanın bildirdiyinə görə təxminən 6 ay əvvəl sərhədi icazəsiz keçdiyinə görə həbs edilən Birləşmiş Ştatlarda daimi yaşayış icazəsi olan Cənubi Koreya Universitetinin tələbəsi azad edilib. Unifikasiya Nazirliyi 21 yaşlı Jo Won Moon'un sərhəd Panmunjom kəndindən öz vətəninə göndərildiyini bildirib. Keçən ay xarici müxbirlərin qarşısına çıxarılan Jo Won Moon belə görünür, əvvəlcədən hazırlanmış rəsmi sənədi oxuyaraq özünü günahkar tanıyıb və ona göstərilən yaxşı münasibətə görə Şimali Koreya hökumətindən razılığını bildirib. Şimali Koreyada Jo Won Moon tərəfindən yazılan bəyanatı təqdim edib. Rəsmi xəbər agentliyi Jo'nun aprel ayının 22-sində Çinin sərhəd Dandong şəhərindən keçərkən həbs edildiyi haqda məlumat verib. Dünyaya baxış web xəbər bülteni izləyirsiniz. Müdafiə naziri Ashton Carter Əfqanistanda xəstəxanaya hava hücumu nəticəsində həlak olan 22 nəfərlə bağlı şəffaf istintaq aparılacağına söz verib. Şənbə günü baş vermiş hadisə Qunduz şəhərində tibbi mərkəzdə fəaliyyət göstərən sərhədsiz həkimlər qrupu da daxil olmaqla humanitar təşkilatların tənqidinə səbəb olub. Hadisə zamanı qrupun 12 həkimi həlak olub. Adının açıqlanmasını istəməyən ABŞ rəsmiləri bildirib ki, Əfqan qüvvələrinə təlimlər keçən ABŞ xüsusi əməliyyat qüvvələri havadan dəstək istəyib. Əfqanistan rəsmiləri hərbi qüvvələrin xəstəxananın yerləşdiyi yerdəki obyektin Taliban yaraqlılarının hücumuna məruz qaldığını bildirib. Sərhədsiz həkimlər qrupu Qunduzda fəaliyyətini dayandırdığını və ağır xəstələrin hamısının ərazidə yerləşən digər tibbi müəssisələrə yerləşdirildiyini bildirib. Sərhədsiz həkimlərin Londondakı təmsilçisi xəstələrin Kabildə 2 xəstəxanaya köçürüldüyünü deyib. ABŞ prezidenti Barack Obama şənbə günü hadisə zamanı həlak olan xəstəxana işçilərinə və digər mülki şəxslərə başsağlığı diləyib. Hökumət qüvvələri Qunduz şəhərində bir çox ərazidə nəzarəti ələ aldığını bildirib. Amerikanın şərq ştatlarında yağış körpülər və evləri su altında qoyub. Güclü külək Karolina və Virginia ştatlarında ağaclar və elektrik xətlərini sındırıb. Cənubi Karolina ştatının Kolumbiya və Charleston şəhərləri daşqınlara məruz qalıb. Suyun səviyyəsi evlərin damına qədər qalxıb. Daşqınlar artıq 5 nəfərin ölümünə səbəb olub. Bölgədən insanlar evakuasiya edilir. ABŞ prezidenti Barack Obama Cənubi Karolina ştatında fövqəladə vəziyyət elan edib. Ştat üçün federal yardım ayrılıb. Ştatın fövqəladə hallar üzrə rəsmiləri hava şəraitinin yol qəzalarına səbəb olduğunu və 3 nəfərin həlak olduğunu bildirib. Mühüm xəbər və reportajlarımızı habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizinlə sağollaşıram. Salamat qalın.